Gələn həftədən ölkədə buraxılış imtahanları başlayır. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə, digər imtahan qrafikləri aidiyyatı dövlət qurumları ilə razılaşdırılıb. Ali təhsil müəssisələrinə qəbul imtahanının ikinci mərhələsi üzrə iştirakçılara yenə də iki dəfə cəhd etmək imkanının verilməsi nəzərdə tutulur. Üçüncü qrup üzrə ilk imtahan 21 may, ikinci qrup üzrə 22 may. Birinci qrupa sənəd verən abituriyent bir hissəsi 4 iyun, yerdə qalan hissəsi isə 5 iyunda imtihan verəcək. 5 iyunda 4-cü qrup üzrə də imtihan keçiriləcək. 2-ci cəhd üzrə imtihanlar isə 3-cü qrup üzrə 6 iyul, 2-ci qrup üzrə 7 iyul, 1-ci qrup üzrə 20-21 iyul, 4-cü qrup üzrə isə 21 iyul tarixində keçiriləcək. Cari və əvvəlki illərin məzunları eyni gündə imtihan verirlər.